Bu addımın terrorçuluğa qarşı mübarizə məqsədi ilə atıldığı qeyd olunur. Qruplaşmanın xarici əmniyyətin təminatına və beynəlxalq fəaliyyət istiqamətlərinə rəhbərlik edən Talal Hami və Səhra komandiri Fuad Şükürün yerini bildirən şəxslərə 12 milyon dollar ödənəcək. Bu şəxslər terror hücumlarının planlaşdırılması və törədilməsində ittiham olunur. Fuad Şükür 1362-ci il abanın 1-də Lübnanda sülhməramlıların kazarmasının partladılmasında təqsirləndirilir. Həmin hadisə zamanı ölən 307 nəfərdən 241-i Amerika hərbiçisi olub. Hazırda Şükürün Hizbullahın Suriyada Əsəd tərəfindən döyüşən birləşmələrinə rəhbərlik etdiyi deyilir. Xatırladaq ki, Hizbullah terror təşkilatı başda Amerika və İsrail olmaqla bir neçə ölkədə terrorçu qruplaşma kimi tanınır.